Ukrayna Rusiyanın hərbi itkilərinə bağlı yeni rəqəmləri açıqlayıb. Rusiya tərəfi də öz növbəsində Ukraynanın bir neçə döyüş təyyarəsini vurduğunu bəyan edib. Bu arada Washington Kiyevə yeni yardım paketi elan edib. Amerika Birləşmiş Ştatları, Almanya və Niderlanddan Patriot hava hücumundan müdafiə sistemlərinin isə artıq Ukraynaya gətirildiyi məlum olub. Ukrayna Silahlı Qüvvələri Rusiyanın əlavə 700-ə yaxın hərbçisinin zərərsizləşdirildiyini açıqlayıb. Rusiya Müdafiə Nazirliyi də öz növbəsində Ukrayna ordusuna aid 4 döyüş təyyarəsinin vurulduğunu bəyan edib. Ukrayna isə gözlənilən əks hücum əməliyyatına hazırlaşır. Burada Qərb dövlətlərinin, xüsusən də Amerika Birləşmiş Ştatlarının hərbi dəstəyi mühüm rol oynayır. Bir gün əvvəl Washington Kiyevə HIMARS üçün əlavə sursat və artilleriya mərmiləri də daxil olmaqla 325 milyon dollarlıq yeni yardım paketi elan edib. Bundan əvvəl Birləşmiş Ştatlar, Almanya və Niderlanddan Patriot hava hücumundan müdafiə sistemlərinin Ukraynaya gətirildiyi məlum olub.